Vətəni müharibəsində göstərdiyi hünər və şücaətlə şöhrət qazanmış Azərbaycan ordusunun generalları Hökmat Mirzə və Məis Bərxudarov Bakı şəhərində mənzil hədiyyə olunub. Bu barədə Günün Səsi İnfo-ya daxil olan məlumatda bildirilir ki, generallara verilən 4 otağlı tam təmirli mənzil paytaxtın mərkəzində yerləşir. Qeyd edək ki, torpaqların işğaldan azad olunmasında göstərdikləri xidmətə görə Hökmat Mirzəy və Məis Bərxudarov xüsusi ailə hərbi rütbə ilə yanaşı dövlət tərəfindən hər tərəfli qayğı ilə əhatə olunub. Ötən də prezident İlham Əliyev general-letenant Həkmət Mirzəyevi Müdafiə Nazirinin müavini və Quru Qoşunlarının komandanı vəzifəsinə təyin edib.